Salam yoldaşlar, hər vaxtınız xeyir olsun. Nəhayət bu kursumuz başladı. Biz indi hardayıq? Qısa olaraq məlumat. Biz pul xərcləmədən satış etmək video kursundayıq. Və bu nə deməkdir? Mən biraz daha da açım bunu. Deməli, bir məhsulun olması, yəni tutağım ki, sən mənim kimi nəsə hazırlayırsan, bilirsiniz, mən əl işləri hazırlayıram və sənin nəsə məhsulun var, ya heç özün hazırlamırsan, kimdənsə alıb satırsan, ya da nəsə bir xidmət göstərirsən, məsəl üçün videolar çəkmək xidməti göstərirsən, yəni videoqrafsan bəlkə. Bu xidmətin və ya bu məhsulun olmağı bəs eləmir. İnsanların onu görməsi lazımdır ki, alsınlar. Düzdürmü? Bu fiziki mağazalarda necə olur? Biz görürük ki, mağazalarda ya da ofislər olur, vitrini olur, insanlar keçir onun qarşısından və görürlər, maraqlanırlar, alırlar. Amma biz onlayn satış etmək istəyiriksə, bu necə olmalıdır? Yenə də bunu insanlara göstərməliyik. Düzdürmü? Məhsulumuzu ya da xidmətimizi. Bəs necə göstərə bilərik? Adətən bunun iki üsulu olur. Yəni, sosial şəbəkələrin bizə təqdim etdiyi reklam panelləri vasitəsilə biz ödəniş edirik və sosial şəbəkələr bizim məhsulumuzu başlayır insanlara göstərməyə. İkinci üsul isə biz sosial şəbəkələrə ödəniş etmirik. Biz maraqlı və strateji video postlar yaradırıq, videolar yaradırıq. Strategiya qururuq və insanlar bunu görür, orqanik olaraq başlayır insanların qarşısına çıxmağa bizim videolarımız. Bəli, əvvəllər bu mümkün deyildi. Yalnız bir üsul var idi. Sən nə qədər belə deyək, sosial şəbəkədə səni izləyən var idisə, yalnız o qədər adam görürdü sənin məhsulunu və ya xidmətini və ya sadəcə postunu. İndi isə artıq bir neçə ildir ki, bu deməli bu işi də başlatdı, bu tendensiyanı başlatdı TikTok. Dedi ki, fərqi yoxdur səni nə qədər insan izləyir. Əgər sənin yaratdığın video məzmunlar maraqlıdırsa, mən onu yüzlərlə, minlərlə, bəzən milyonlarla insanın qarşısına çıxardacağam. Beləliklə, bizim video kursumuzda məhz necə edə bilərik ki, maraqlı və satış gətirən videolar yaradaq və videoların strategiyasını quraq. Bu haqqındadır. Təkrar edirəm ki, pul xərcləmədən. Nəyə görə bunu deyirəm? Çünki mən özüm artıq bir ildən çoxdur ki, pul xərcləmədən minlərlə manatlıq satış edirəm. Məhz bugün sizə öyrədəcəyim, sizinlə bölüşəcəyim strategiya vasitəsilə. İstər Azərbaycana, istərsə də dünyaya. Bir məsələ var ki, bu video kurs xaricə satış etməklə bağlı deyil. Bu kurs ümumiyyətlə satış etməklə bağlıdır. Xaricə satış etmək istəyirsənsə, sən burada deyilənləri ingilis dilində paylaşsan, gec ya tez, belə deyim, ingilis dildə beynəlxalq dil olduğu üçün artıq daha çox insanın qabağına çıxmağa başlayacaq. Və ya xaricə satış etmək üçün daha çox ümumiyyətlə səssiz, yəni daha çox danışıqsız belə deyək, videolar paylaşdıqda o da yavaş-yavaş gedir çıxır xarici, yəni beynəlxalq arenaya. Amma bu kurs ümumiyyətlə strategiya haqqındadır. Fərqi yoxdur, siz bunu nə dildə paylaşacaqsınız və ya bəlkə sözsüz paylaşacaqsınız. Yəni demək istəyirəm ki, yanlış anlaşılmasın. Ümumiyyətlə mən hər zaman tövsiyə edirəm ki, sən birinci Azərbaycana kifayət qədər satmağı öyrən ki, sonra xaric haqqında düşün. Çünki bu elə gəlməsin ki, insanlara xarici satış etmək asandır. Yox, Azərbaycanda satış etmək daha asandır. Beləliklə biz dedik ki, bizim məhsulumuzu insanların alması üçün onu görməyi lazımdır da. Demək ki, nə qədər adam görsə, nə qədər çox adam görsə bizim videomuzu, o qədər də bizdə satış olma ehtimalı yüksəlir. Düzdürmü? Çünki hər görülən adam almır da. Yəni, əgər sən bulka pişirirsənsə, xəmir məmulatları yeməyən adam sən bulkanı almayacaqsan. Nə qədər də onu göstər o adama, o almayacaq. Amma bulka yeyən adamlar var. Demək ki, nə qədər onu çox adam görsə, onların içində bizim məhsulumuzla maraqlanacaq insanların da sayı artacaq. Beləliklə, nə qədər çox baxış, o qədər çox satış ehtimalı. Amma hər çoxlu baxış gətirən video satırmı? Əlbəttə yox. Əgər belə olsaydı, bu dəqiqə, belə deyək, satış etmək çox asan olardı. Amma
videonun içində sən düzgün məhsulunu təqdim etmədinsə, boş-boş əyləncəli videolar baxış gəldisə, sən ən yaxşı halda olacaqsan influencer. Yəni, insanlar sənin simanı tanıyacaq, sən simanı satmış olacaqsan. Amma sən məhsul və ya xidmət satmaq istəyirsənsə, burada təkcə baxış gəlməməlidir çox. Burada həm də məhsulu düzgün təqdim etmək və səni izləyənlərlə müəyyən bir bağ qurmalısan. Yəni, emosional bağ və ya etibar bağı qurmalısan. Və ona görə də bizim video kursumuz təkcə videolara necə çoxlu baxış qazanmaq haqqında deyil, həm də bu baxışları necə satışa çevirə bilərik və bunun üçün necə strategiya qurmalıyıq, bunun haqqındadır. Bəs bu kurs kimin üçündür? Əlbəttə ki, sosial şəbəkələrdə xidmətini və ya məhsulunu və ya başqasının xidmətini və ya məhsulunu satmaq istəyən, bu sahəyə yeni başlayan insanlar üçündür. Bu sahəyə yeni başlayan dedikdə, yəni ola bilər ki, illərdir satış edir, amma onlayn satış etməyib hələ də. Ümumiyyətlə bilmir ki, videolar vasitəsilə necə çox insanın qarşısına çıxmaq olar, videolar vasitəsilə necə satış etmək olar, bilmir, yeni başlayır bu sahəyə. Məhz bu tip hər kəs üçündür, bütün insanlar üçündür. Yaxşı, bəs mən kiməm ki, bu kursu sizə təqdim edirəm? Böyük ehtimalla əksəriyyətiniz artıq məni sosial şəbəkələrdən tanıyırsınız. Yəni, mən hər ehtimalla deyim ki, mən 10 il üzəridir sosial şəbəkələrdə mütəmadi olaraq bloqlar paylaşan insanam. Əlbəttə ki, əvvəllər bu başqa formatlarda edirdim, yəni məqalələr və sair formatlarda edirdim. Artıq blogerlikdə zamanə dəyişdikcə, industriya dəyişdikcə, texnologiya dəyişdikcə artıq daha çox insanlar video məzmunlar istehlak etməyə başladıqca mən də başlamışam daha çox video bloqlar paylaşmağa. Ümumilikdə isə bu fəaliyyətim dediyim kimi 10 il üzəridir. 6 ildir isə mən elektron ticarət ilə məşğulam. Daha dəqiq desək, əl işi aksesuarlar hazırlayıram və onu insanlara onlayn satışlar edirəm. Daha dəqiq desək, sosial şəbəkələr üzərindən məhsullarımın, əl işi aksesuarlarımın, yəni bijuteriyalarımın, sırğa, boyunbağı və s. göstərirəm videolar vasitəsilə və bütün dünyaya sadəcə video paylaşaraq məhsul satan bir kiçik sahibkaram. Əvvəllər əlbəttə ki, başqa sahədə də çalışmışam. Bank of Bakuda, qaynar xəttdə, yəni call centerdə çalışmışam. Orada bəzən bir günə yüzlərlə müştəriyə telefonda xidmət göstərmişəm. Bu da mənim satış bacarıqlarıma əlbəttə ki, müsbət təsir edib. Bundan əlavə mən deməli bütün sosial şəbəkələrdə deməli Facebook, Instagram, YouTube hamısında və əlbəttə ki TikTok, bunların hamısında yüz minlərlə izləyicisi olan bir video blogerəm. Videolarıma milyonlarla baxış gəlir bütün platformalarda. Artıq YouTube mənə buna görə deməli 100 mindən çox izləyici topladığıma görə artıq mənə gümüş buton təqdim edib. Bir sözlə sosial şəbəkələrdə çox məşhur biriyəm, video blogerəm. Bundan əlavə də öz məhsullarımı satıram, əl işi aksesuarlarımı. Bəs bu kurs sənə nə qazandıracaq? Gəlin baxaq. Bu kurs sənə qazandıracaq daha çox izləyici, daha çox etibar və əlbəttə ki pul xərcləmədən potensial müştərilər qazandıracaq bu kurs sənə. Əlavə nə qazandıracaq? Əlbəttə ki, sistem nəyi, nə zaman, necə paylaşmalı olduğunu biləcəksən və bundan əlavə də artıq video blog çəkmək sənin üçün daha asan olacaq. Burada qorxulu gəlməyəcək sənə əvvəlki kimi, çünki sən sistemi öyrənmiş olacaqsan. Bəs bu kurs nə haqqında deyil? Bu kurs rəqəmsal marketinq haqqında deyil. Dərindən rəqəmsal marketinq bacarıqları vermir sənə. Bu, yalnız sosial şəbəkələrdə video məzmunlar strategiyası quraraq, çəkərək, paylaşaraq və ya başqasına çəkib paylaşdıraraq satış etmək video kursudur. Rəqəmsal marketinq bacarıqlarını növbəti mərhələdə bu kursu uğurla bitirən, artıq tətbiq edən, satışlar edən
tələbələrim üçün gələcəkdə mən daha dərindən rəqəmsal marketinq bacarıqlarını paylaşacağım, kurs şəklində verəcəm və bu kurs sayəsində də siz artıq platformadan asılı olmadan satış etməyi öyrənəcəksiniz. Ümumiyyətlə satışın psixologiyasını öyrənəcəksiniz, amma bu növbəti mərhələdədir. Hələ biz başlanğıc mərhələ üçün bu kursu təqdim edirik. Yəni dərindən yox, nisbətən başlanğıc səviyyədə satış etmək, rəqəmsal satış etmək haqqındadır bu kurs. Bəs biz bunu hansı formada eləyəcəyik? Bu kurs 4 moduldan ibarət, yəni 4 video dərsdən ibarət bir kursdur. Bu modulların biri həsr olunub satış gətirən video məzmun strategiyasının qurulmasına, yəni daha çox nəzəri biliklərdən bəhs edəcək modulun biri. Digər 3 modul isə daha çox texniki olaraq sizə biliklər təqdim edəcək. Bir-birini tamamlayan 3 dərsdən bəhs olunur ki, video necə başlamalıdır, necə davam etməlidir və necə bitməlidir ki, izləyənlər alış-veriş etsinlər bizdən, məhsul və ya xidmətimizi alsınlar. Video dərslərdən əlavə nələr olacaq? Burada çoxlu şablonlar olacaq və ev tapşırıqları olacaq ki, siz deməli bu öyrəndiklərinizi artıq praktikada tətbiq edəsiniz. Ev tapşırığı ona görədir ki, artıq interaktiv olsun. Siz deməli təkcə öyrənmək yox, həm də istehsal etmək bacarığınız inkişaf etsin. Bunun üçündür. Şablonlar da ona görədir ki, siz çox da əziyyət çəkməyəsiniz, çətinlik çəkməyəsiniz. Mənim dediklərimi tətbiq etməkdə şablonlar yardımcı rol oynayacaq ki, artıq o şablonları öz sahənizə uyğunlaşdırasınız, öz deməli məhsulunuza uyğunlaşdırasınız. Beləliklə giriş videomuz bu qədər. Siz bu kursu böyük ehtimalla 3 tarif paketində görmüsünüz və onların üçündən birində seçim etmişsiniz. Birinci artıq paket yəqin ki təkcə olacaq bu video kurs. Sadəcə və orada tapşırıqlar, şablonlar. İkinci və üçüncü tarif paketində artıq siz almasınızsa, yəqin ki mənimlə artıq canlı video görüntü deməli etmək şansı qazanmışsınız və orada müvafiq olaraq müəyyən sayda artıq video hazırladığınız videoları mənə göstərmək, məndən rəy almaq, məndən tövsiyələr almaq da daxildir. Artıq digər 2 paketə, birinci paketdə bu yoxdur, digər 2-ci paketdə böyük ehtimalla var artıq. Beləliklə keçirik ilk dərsimizə.